Artıq xəbər verdiyimiz kimi dövlət başçısı Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva ötən gün Özbəkistana Səmərqəndə işgüzar səfərə gediblər və bununla bağlı yeri gəlmişkən dövlət başçısının artıq ötən gün Özbəkistan Prezidenti Şavkat Mirziyoyevlə və Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanla görüşləri təşkil olunmuşdu. Həmçinin burada vurğulamalıyıq ki, Səmərqənddəki Əbədi Şəhər kompleksində Türk dövlətləri təşkilatına üzv ölkələrin folklor ifalarının təqdimatı da olub ki, Prezident İlham Əliyev həmin təqdimatda iştirak edib. Və bugün isə Türk Dövlətləri Təşkilatının 9-cu zirvə görüşü baş tutacaq və biz hazırda Səmərqənddə olan həmkarımız Vüsal Mətləblə canlı bağlantı yaradacaq və indi o bizə oradakı ən son məlumatları çatdıracaq. Sabahın xeyir olsun Vüsal. Salam Nərmin, salam Rəvan, sizi və tamaşaçılarımızı Özbəkistandan Səmərqənd şəhərindən salamlayırıq. Bir neçə dəqiqə sonra Səmərqənddə Türk Dövlətləri Təşkilatının növbəti zirvə görüşü işinə başlayacaq. Zirvə görüşündə dövlət başçıları təşkilatın strategiyasını, xüsusilə yeni çağırışlar qarşısında, qlobal düzəndəki dəyişikliklər fonunda yeni çağırışlar qarşısında təşkilatın atmalı olduğu addımları, yeni strategiyasını nəzərdən keçirəcəklər. Qeyd etmək yerinə düşər ki, təşkilat, Türk Dövlətləri Təşkilatı yeni statusda, yəni təşkilata çevrildikdən sonra bu ilk sammitdir və bu Səmərqənddə keçirilir. Səmərqənd təhsil, mədəniyyət, iqtisadi mərkəz kimi tanınır və bu sammitin Səmərqənddə keçirilməsini təsdiq edir ki, şəhər həm də siyasi, ideoloji mərkəz kimi çıxış etməyə başlayır. 30 ildir yaradılıb təşkilat və 2009-cu ildə Naxçıvanda Türk Şurasına çevrilib, 2019-cu ildə Bakıda onun fəaliyyətində yeni istiqamətlər müəyyən olunub. 2021-ci ildə isə nəhayət ötən il İstanbulda Türk Şurası Türk Dövlətləri Təşkilatına çevrilməklə həm də statusunu yeniləmiş oldu, eyni zamanda bu yalnız ad dəyişikliyi deyildi. Yeni çağırışlara qarşı təşkilata çevrilmənin zəruriliyindən irəli gələn bir addım idi. Türk Dövlətləri Təşkilatının daxilində ölkələr arasında siyasi harmoniya yüksək səviyyədədir, siyasi diyalog yüksək səviyyədədir. İndi tərəflər bunu həm də iqtisadi sahəyə transformasiya etməyə çalışırlar. Bu özünü artıq rəqəmlərdə də göstərməkdədir. 2016-cı ildə əgər bu ölkələr arasında ticarət dövriyyəsi 13,9 milyard dollara bərabər idisə, 2021-ci ildə bu rəqəm 25,9 milyard dollara çatıb. Bugünkü zirvə görüşündə də bu və digər istiqamətlər nəzərdən keçiriləcək siyasi və iqtisadi uzlaşdırma, siyasi və iqtisadi inteqrasiya məsələləri müzakirə olunacaq. Yəqin ki, regional təhlükəsizlik və digər yeni çağırışlar fonunda təşkilatın yeni addımları nəzərdən keçiriləcək. Digər buraxılışlarımızda sizləri, tamaşaçılarımızı daha ətraflı məlumatlarla məlumatlandırmağa çalışacaq.